bütün demək olar ki, bütün islahatlarda təhsil nəqs mərkəzləşməsi ilə bağlı. İyunun 20-sində Azərbaycan Dillər Universitetində xaricdə təhsil almış məzunların ikinci təhsil forumu keçirilib. Forumun mövzusu təhsil sistemində islahatların aparılması, problemlər və onların həlli yolları olub. Forumda çıxış edən təhsil naziri Mikayıl Cabbarov bildirib ki, təhsil gələcək üçün ən yaxşı yatırımdır və təhsil islahatlarının nəticələri bəzən özünü tez göstərə bilmir. Orta təhsil sistemində olan kütləvi mənfi hallar, xüsusi qayıtlıya ehtiyacı olan uşaqların təhsil sistemində o cümlədən valideyn himayəsindən məhrum olmuş uşaqların təhsil sistemində yeri var olub və onlara dövlətin qarşısı inklüziv təhsil. Bu kimi istiqamətlərdə yaxın ki, peşə təhsil sayəsində mən qərar edə bilərəm. Bu kimi istiqamətlərdə qısa müddətli nəticələrin təbii edilməsi nəinki labiddir, eyni zamanda da mümkündür. Amma biz təhsilin keyfiyyətcə dəyişməklə danışırıqsa, biz yeni təfəkkürün daşıyıcıları olan insanlardan danışırıqsa, belə bir halda bu islahatların nəticələri təbii olaraq olur müddətlidir. Forumda əsas məqsəd xarici universitet məzunları ilə qurumların təcrübə mübadiləsi üçün platforma yaratmaq olub. Forumda təhsilin keyfiyyətini artırmaq üçün 6 tədqiqat təqdim olunub. İslahatları keçirtmək üçün vaxt zaman lazımdır və səbir lazımdır. Ancaq bununla yanaşı, islahatları keçirtmək üçün yaradıcı yanaşma lazımdır, kreativlik lazımdır və islahatları keçirtmək üçün qarşılıqlı hörmət lazımdır. Hesab edirəm ki, bu üç amilin birgə bugün Təhsil Nazirliyi tərəfindən, Təhsil Naziri tərəfindən təqdim olunması məhz Cənab Prezidentin Azərbaycan təhsil sisteminin irəliyə aparılması və dünya təhsil standartlara yaxınlaşmasıdır. Xaricdə təhsil almış məzunların ikinci forumu ABŞ təhsilli Azərbaycan məzunlarının İctimai Birliyi, Müasir Təhsil və Tədrisə Yardım Mərkəzi və Azərbaycan Dillər Universitetinin Amerika Mərkəzinin təşkilatçılığı ilə keçirilib.